Değerli ve əziz qoç bürcləri, hər birinizi salamlayıram. Sizlər üçün bu ilin 2025-ci ilin sonuncu astroloji proqnozunu oxuyacağım. 4'ü. Burada polnoluniyadır, dolu aydır. Dekabrın demək ki 2-sindən artıq 7-sinə qədər. Bax bu rəqəmlər arasında bir azca, çox kiçik bir azca sıxıntılar ola bilər. Çox cüzi sıxıntılar. Nəyinsə təlaşı ola bilər. Bu hər bir bürcə aiddir. Qoçlar üçün də xüsusi. Ola bilər nəyinsə təlaşı, nəyinsə biraz sıxıntısı olsun siz qoçlar üçün. Amma bu nə kimi sıxıntılar olacaq? Bunları indi sizə söyləyəcəm. Deməli, dəyərli qoçlar, dekabrın 4'ü artıq 5'i, 6'sı, 7'si bu ərəfələr. Sizdə səfərlər aktiv olunur. Sizdə səfər yolları aktivdir. Uzaq səfərlərə çıxa bilərsiniz. Anidən ola bilər sizə zəng gələr, harasa təklif olar, dəvət. Ola bilər siz harasa kimisə görməyə gedəcəksiniz. Mən özüm də qoç bürcüyəm. Mənə də səfər düşmüşdü. Mən heç planlaşdırmamışdım onu da. Səfərə çıxmağı düşünmüşdüm ki, dekabrın ortaları gedərəm. Amma söylədiyim kimi, hələ öz bürcümü oxuduğum kimi də oldu. Anidən xəbər aldım ki, mən səfərə çıxmalıyam və qoçlar, sizləri dekabrın əvvəlindən ta 12-sinə qədər sizlərə səfər, yol çıxacaq. Harasa anidən söylədiyim kimi iş birliyi ola bilər, işlə əlaqədar ya kursa gedərsiniz, ya oğlunuzu görməyə, ya həyat yoldaşınızın yanına gedə bilərsiniz və yaxud ola bilərsiniz istirahət üçün gedərsiniz və yaxud turla gedərsiniz. Və bu söylədiyim kimi ayın 2-sindən, dekabrın 2-sinə 7-sinə qədər qaranlıq bir palasa, nazik, cüzi bir qaranlıq palasa xət var. Bu hər bürcə aid. Həmin bu palasa, nazik qara palasa nədir? Ola bilər siz kiminsə saxta dostluğunu anlayarsınız. Bu saxta dostuymuş və yaxud bu saxta bir insanıymış. Bunun yalanı çıxar üzə və yaxud ola bilər ki, siz kiminsə yalanını üzə çıxardarsınız. Siz çıxardarsınız, anlayarsınız. Bilirsiniz də qoçlar çox çılğındır, çox pozitivdilər. Qoçlar çox hissiyatlıdırlar. Qoçlar ümumiyyətcə onlara kimsə yalan danışarsa onu həmən hiss edərlər. Üzə vurmasalar da belə. Kiminsə yalanını tutarsınız. Ola bilər kimsə sizdən nəyisə oğramaq istəyər. Siz onu bilərsiniz və onu başara bilməzlər. Və yaxud ola bilər kimsə sizə yalan bir informasiya verər və bunun üstü açılar. Bu kimi. Ya da kimsə sizə pislik eləmək istəyər, özü büdürəyər. Sizə qurduğu tələyə özü düşər və siz bunun şahidi olarsınız ki, ayın 12'si Merkuridir. Bu 12'si Merkuridən nə olacaq qoçlar üçün? Nəyisə aydınlıq gətirərsiniz. Hansısa bir vəziyyətə, bir səbəb, bir aydınlıq. Ola bilər çoxdan da sizə kimsə şər atmışdı və yaxud uzun zamandır siz nəyisə sübut etmək istəmişsiniz kiməsə, bunu anlamayıblar və buna aydınlıq gətirərsiniz, bir şans düşər sizə. Və yaxud ola bilər kimsə sizə borcludur, sizin borcunuzu ötürər, verər kiminsə əlindən və yaxud da kimsə sizə bir hədiyyə edər, hansısa işin bəhrəsini görərsiniz. Bu da ayın 16'sı Mars'dır. Baxın, Mars'da. Mars nədir? Mars pozitivlikdir, Mars intimdir, Mars ehtirasdır. Mars yüksək enerjidir. Sizdə Marsda ola bilər 16 dekabrda hansı işinizin bəhrəsinə görə siz hədiyyə alarsınız və yaxud təşəkkür alarsınız və yaxud premiya alarsınız, ya sizə rütbə verərlər hansı işinizə görə yüksək səviyyədə. Sizlər üçün nədənsə çox arxain olacaqsınız. Bu 16 dekabr Marsda kimləsə tanış ola bilərsiniz siz qoçlar. Təsadüfən olar, kimsə sizi tanış edər. Bu mənim qardaşımdır və yaxud bu mənim xalam oldu və yaxud bu mənim xalam qızıdır, dayım qızıdır. Kimsə tanış edər və o tanışlıq sizdə münasibətə çevrilər. Amma bu yaxşı münasibət çıxar. Yəni qırıq, bir günlük, 5 günlük, o onu istifadə etsin, bu bunu istifadə etsin kimi deyil. Və sizlər üçün maddiyyat. Ola bilər siz hansısa səfərdə olarsınız, orada da sizə tanışlıq çıxar. Səfərdə yeni insanlar, yeni çevrə. Çünki yad ölkələr, baxın 20 dekabrda artıq Novoluniyadır, tezə ay. Ola bilər siz kimlənsə tanış olarsınız, tanış edərlər və o adamdan siz müsbət enerji, müsbət nəsə yardım, kömək alarsınız. Və yaxud da ki, ola bilsin ki, hansısa alınmayan bir sənəd işiniz, viza, PMJ, ola bilər sizdə pasportunuzu itirmişsiniz və yaxud onu tapıb verərlər və yaxud da hansısa bir işinizi yoluna qoyar və planlar quracaqsınız. Xariclə əlaqədar
xarici sənəd. Ola bilər siz gedərsiniz xarici ölkəyə və yaşamağa qərar alarsınız orada. Bir müddətlik də olmuş olsa belə. Və özünüzə güvən olacaq. 20 dekabrda Novoluniyadır, yeni aydır. Burada mən demişdim, mən etdim, mən buradayam. O qırmızı düyməni öz əlinizdən basacaqsınız. Çünki bunu bacaracaqsınız. Başaracaqsınız. Ola bilər hansısa bir sifariş götürərsiniz, o sifarişi yerinə yetirərsiniz vaxtında. Yeni planlar, yenə deyirəm, xarici torpaqlar, xarici məkan, yad ölkə, yad torpaq, yad ekmək, duz. Yəni burada seçilmək, sevilmək var. Ola bilsin siz müsafir gedərsiniz, ya ola bilər bayramla əlaqədar siz hədiyyələr alarsınız. Amma sırf bayram, doğum günləri ilə əlaqədar olsun. Çünki burada şənlənmək var, burada çoxlu insan sayları var və nələrisə qeyd etmək var. Və unutmayaq, 10 dekabrda Neptun var. Bu Neptunu mən söyləmədim. Neptun çünki sizdə 10 dekabrda da, 20 dekabrda da, 25-də də, 31-də də özünü göstərəcək. Nələrsə etmisinizsə onun bəhrəsini görəcəksiniz və bu boşuna getməyəcək. Sizə maşın almaq, maşın dəyişmək, ev alqı-satqısıdır, torpaq, məkan, hansısa ofis, ya qızıl əşya, altın əşya, üzük ola bilər sep olsun, qolbaq olsun və s. və dəyərli hədiyyələr çıxır, dəyərli və qiymətli. Və ən əsas da 25 dekabrda Venerada. Ola bilər siz bu Venera bilirsiniz, gözəllikdir, yenilikdir. Hansısa əməliyyatlara hazırlaşarsınız, nələrsə etməyə və yaxud saç düzümündə dəyişiklik edərsiniz və yaxud üzdə. Və 25-i 31 dekabrda yeniliklər çıxır sizə. Sevgi, romantika, yenə deyirəm, kimlərləsə tanış ola bilərsiniz və yaxud kimlərsə sizdən tanış olar. Bu ürəyinizcə olar. Yəni siz yaşamadığınız romanı yaşaya bilərsiniz. Yəni bu qoçlara bu çıxır. Yaşamadığınız çılğınlığı yaşayarsınız, ehtirası. Sırf hələ ayın 20-sindən sonra bu ərəfələr siz daha da pozitiv və daha da bol enerjili olacaqsınız. Dəyərli qoçlar, mən sizi bu 2025-ci ilin sonuncu astroloji proqnozunu oxudum. Mən sizə bu 2026-cı ildə bu ili qarşılamağa onu arzu edərəm ki, bol ruzunuz, bərəkətiniz olsun. Bol sevgi, tək qalmayasınız. Qoçlar tək qalmayacaq bu ilin sonuna. Və ilinizi gözəl qarşılaya biləsiniz. 2026 sizə elə gəlməmişdən uğur getirsin, dəyərli qoçlar. Sağ olun, 2026-cı ildə görüşənədək.